9-cı sinifdə 3-cü ünitedəyik. Unutmamış, bunu da deyim ki, bütün dərslərdən tez dərhal xəbər alınması üçün kanala abunə olun və zəng işarəsinə basın ki, bütün videolar çıxan kimi sizə bildiriş gəlsin. Biz ayrıca olaraq bütün ünitelərin sözlərini artıq əzbərləmişik. İndi mətnləri tərcümə. Social problems are the general factors that affect and damage society. Sosial problemlər elə faktorlardır ki, cəmiyyətə affect təsir edir və damage ona zərər törədir. Examples can include. Bax bu social problemlərə nələr aid ola bilər? Unemployment, işsizlik, alcohol abuse, ə, içkidən asılılıq, gender discrimination, cinsiyyət seçkiləri. drug abuse narcotica, rapid population growth artımı, racial disc discrimination irgi seçkili, antisocial behavior. Antisocial olma, poverty. Kesibli. the difference between where human civilization where civilization was and where it is today is mind blowing. İnsan sivilizasiyasının, yəni bəşəriyətin bir zamanlar haralarda olduğu, indi isə haralara gəl gəlib çatdığı mind blowing insanı dəhşətə gətirir. In spite of our experiences and great achievements, there are still a lot of social problems that annoy modern society. İn spite of buna baxmırıq. Bizim bu keçirdiyimiz, yəni tarix boyu keçirdiyimiz experiences təcrübələrimizə, yəni başımıza gələn hadisələrə, great achievements, böyük nailiyyətlərimizə baxmırıq, hələ də sosial problemlər var ki, müasir cəmiyyəti narahat eləyir. war, crime, poverty, global warming and so on. Yəni müharibə, cinayət, kasıbçılıq, qlobal istiləşmə və digərləri. Our world often seems full of dreadful warnings and predictions bizim dünyamız sanki daim qorxunç xəbərdarlıq altındadır predictions qorxunç proqnozlar altında olur how can we make sense of it all and still dare to step outside each day biz bunu anlayaraq hələ də yəni addım atırıq evdən çölə addım atırıq yəni bu qədər ə, pisliklər edib də bu qədər dünyaya cəmiyyətə pisliklər edə edə və ya bu qədər problemlər ola ola necə evdən çölə çıxa bilərik We must find out what leads to these social problems, what effects uh, they have on our lives and societies and what possible solutions exist for solving them. Biz gəldik find out uh, ortaya tapıb çıxardaq ki, bu sosial problemlərə what leads nələr aparır? Uh, hansı effektlər, yəni bizim həyatımıza, cəmiyyətimizə hansı effekt, yəni təsir göstərə bilər və solving them, onları həll etmək üçün solutions, hansı həll yolları mümkündür? High levels of crime, homelessness, unemployment, poverty, drug abuse and the lowest income on average in the countries cause social problems. Əcinayətin e, səviyyəsinin yüksək olması, evsizlik, işsizlik, kasıbçılıq, narkotik asılılığı və orta gəlirin bir çox ölkələrdə orta gəlirin aşağı olması sosial problemlərə səbəb olur. There are no individual solutions to social problems. Sosial problemlərin konkret bir dənə individual, yəni fərdi olaraq həlli yoxdur. They cannot be solved by teaching everyone how to manage them. Biz, yəni hər kəsi bir-bir öyrədərək, başa salaraq onların həll edə bilmərik. In order to solve social problems, people have to ask the right questions aimed at the right causes. Bu problemləri, yəni sosial problemləri düzgün həll etmək üçün insanlar gərək özləri özlərinə sual versinlər və yəni right causes, düzgün səbəblər axtarsınlar. Bax, düzgün səbəbləri ortaya çıxarmaq üçün düzgün sual vermək lazımdır. Moro və if you see your society struggling, if you see increased poverty, unemployment, domestic violence, gender or racial discrimination, hold your society responsible without hesitation. Moro bundan başqa və ya ümumiylə, əgər görsən ki, öz cəmiyyətində bir mübarizə gedir, If you see in society, əgər bu cəmiyyətdə kasıbçılığın, işsizliyin, sonra domestic violence, ailə daxili məişət, ə, yəni problemlərin artmasını görsəniz, cinsi və irqiri ayrılıqları görsəniz, hold your society responsible, yəni ə, bunda günahkar elə öz cəmiyyətinizdir. Without hesitation, he shouldn't be as olmasın ki, bu problemlərin hamısının səbəbi elə cəmiyyətin özüdür. Social problems definitely require social change. Sosial problemlər, yəni həll olunması üçün elə sosial dəyişiklik tələb eləyir. Burda yuxarıda dediyimiz bir ulduzlu söz var. Mind blowing, extremely exciting or surprising. Dəhşətli dərəcədə həyəcan verici və ya ə, surprising, yəni təəccüblüdür. Ağla sığmazdı. Burda Maraqlı bir söz var termində homophones. Homo oxşar deməkdir, phones is phonetika, yəni səs deməkdir. Bu da o deməkdir ki, yəni sözlər fərqli yazılır, amma deyilişləri oxşar olur, yəni fonetik cəhətin oxşar olur. Ona görə də bunun definition-ı the same pronunciation but different spelling and meaning, yəni ki, eyni tələffüzdür, amma yazılışı və mənası fərqli sözlərdir. Məsələn flower sözü tələffüzcə eynidir amma yazılışcə biri gül ola bilər, biri isə un ola bilər. Veyə sıyi bir bir mənada görməyə ola bilər, bir mənada dəniz ola bilər. Bax bunlar homofonsdur. Homo oxşar, fon fonetik cəhtdən. Burada maraqlı bir definition çalışmamız var. Birinci həmişə sözləri oxuyun, sonra definitiona keçin. Lack çatışmazlıq treatment müalicə, uh, incidents hadisə, consequence nəticə, considerably nəzərə çarpacaq dərəcədə, exclude ayırmaq, e, include-un əksi də include daxil etmək, exclude ayırmaq, despite baxmayaraq. Baxaq indi definition the rate at which something happens nə isə baş vermə tezliyidir. belə yazdım ki, daha asan olsun. Uh, the rate at which something happens bir şeyin uh, baş vermə forması, baş vermə tezliyi də o da üçüncü olur. Incident. Incident a hadisədir və ya uh, baş vermə şəraitidir. Incident məsələn hadisə deməkdir. Nəsə baş verilmiş bir şey deyirlər. Uh, i̇kinci without taking into notice of or being influenced by bir şeyi nəzərə almadan, bir şeyin təsirinə məruz qalmadan o da olur despite. Baxmayaraq. Yəni buna baxmayaraq bu oldu. Yəni artıq görürsən ki, baxmayaraq deyəndə bu tərəflə o biri tərəf fikir arasına bir-birindən asılılığı olmur. 3. to prevent someone or something from entering a place or taking part in an activity. Kiminsə qarsan kəsirsənsə, kəsirsən ki, harəyəsa daxil olmasın da, yəni onun kənarlaşdırırsan, o da olur. exclude to a large, noticeable or important degree. Nəzər çarpacaq dərəcədə, böyük dərəcədə o da olur considerably. So the drugs exercises, yani dərmanlardan, idman formalardan istifadə elə, eləməklə illness or injury, xəstəliyi və ya hansısa bir sağlamlıq problemini cure, sağaltmaqdır. O da olur treatment. Yəni iki uh, the fact that something is not available, bir şey not available, yəni tapmaq mümkün deyilsə, not enough fət qədər deyəsə de, mələq çatışmazlıq mənasında da o da olur lack və The result, result nəticədir, the consequence, nəticədir. Dərhal result və consequence sinonimdir, onu götürəsiniz. İndi gəldik Uşaq Hüquqları Konvensiyasının mətninə. Uh, 30 years artıq bu konvensiyanın üzərindən 30 il keçib. 30 years ago, world leaders made a historic commitment to the world's children by adopting the United Nations Convention on the Rights of the Child, an international agreement on childhood. 30 il əvvəl dünya liderləri bir tarixi komitment um, hadisə yaratdılar. E, bu dü dünya uşaqların dünyadakı bütün uşaqlar üçün e, bir yenilik gətirdilər. O da nədir? E, Birləşmiş Millətlərin Uşaq Hüquqları uşaq hüquqları haqqında konvensiyasını adopt, yəni qəbul etdilər. Bu da ki, ümumiyyətlə dünyadakı uşaqların hüquqları barədə international agreement beynəlxalq bir razlaşmadır. Beynəfəq bir müqavilədir. Kəmet sözünün bir neçə mənası var. Onlardan biri məsələn kəmet tərbətmək mənası ola bilər, həsr etmək mənası da ola bilər, öhdəlik götürmək, yəni yerinə yetirmək kimi belə bir məna verir. It uh, it has become the most widely ratified human rights treaty in history and has helped to transform children's lives around the world. O uh, in history tarixdə çox ratifikasiya olunmuş, yəni qəbul olunmuş insan hüquqlarına aid bir treaty müqavilədir ki, ə, ümumiyyətlə bütün dünyadakı uşaqların həyatını tamamilə dəyişməyə kömək etmişdir. Yəni bütün dünyada tarix tarixə ən çox qəbul olunmuş müqavilədir. E, dünyalar e, dünya ölkələri arasında but still not every child gets to enjoy a full childhood. Amma buna baxmayaraq yenə də hər uşaq öz uşaqlıq dövrünü gözəl keçirmir. Still too many childhoods are cut short. Hələ də bir çox uşaqların uşaqlığı yarım kəsilir, yarımçıq qalır. Over the past 30 years children's lives have been transformed. Yəni uşaqların həyatları bu 30 ildə necə dəyişib? İndi onu bizə deyir. Modern 50% reduction in death of children under five since 1990. 1990-dan bəri 5 yaşdan aşağı uşaqların ölüm səviyyəsi 50% qədər azalıbdı. Yəni artıq əvvəllər əgər 5 yaşlı 5 yaşdan aşağı uşaqlar Məsələn, 50 uşaq ölürdsə, indi 25 uşaq, yəni yarısı qədər azalıbdır. Almost halved the proportion of undernourished children since 1990-cu ildən bəri. Undernourished, yəni e, qidalanmayan deməkdir. Ac və qidalanmayan uşaqların e, sayı halved. halved bu, yarıma enibdir. 2.6 billion more people have cleaner drinking water today than in 1990. İndi 2.6 milyard insan, e, yəni or, o vaxta nisbətən müqayisədə onlardan artıq, bu qədər artıq insan artıq təmiz ə, suya, yəni təmiz suları var, içməli suları var. İndi ammaсына gəlirik, but millions are still left behind. And childhood is changing rapidly. Amma bu qədər sayın, uh, sayları çək çəkməyimizə baxmayaraq hələ də milyonlarla uşaq, uh, yəni kənarda qaldı, left behind və onların uşaqlığı, ümumiyyətlə uşaqlıq dövrü dəyişə-dəyişə gedir, sürətlə dəyişir. 262 million children and youth are out of school. Hələ də 262 milyon uşaq, yeniyetmə insan Ə, məktəbə gedə bilmir. 650 million girls and women were married before their 18th birthday. Hələ də 250 milyon qız və ya xanım 18 yaşından əvvəl, 18-ci ad günündən görsünüz necə ifadə edilib, 18 yaşından əvvəl evləndirilmişdir. One out of four children will live in areas with extremely limited water resources by 2030. 2040-cı ilə qədər, yəni görürsüz, hələ gələcək illərdə nəzərdə tutulub. Bundan 20 il sonraya qədər hələ də hər 4 uşaqdan biri susuz məkanlarda yaşayacaq. It's up to our generation to demand that leaders from government, business and communities fulfill their commitments and take action for child rights now, once and for all. Bu tam da bizim bu nəslimizin, yəni bizim dövrümüzün nəslinin tələbi olmalıdır ki, biz bu liderlərdən, bu hökumət liderlərindən, demə hökumət, biznes, community icmalı liderlərindən tələb edək ki, onlar öz commitments öhdəliklərini yerinə yetirsinlər və take actions, yəni uşaq hüquqları üçün bir hərəkət etsinlər, bir düzgün şeylər yerinə yetirsinlər once and for all, bir dəfənlik və həm üçün Yəni ala yarımçıq yox. They must commit to making sure every child has every right. Onlar artıq tam dəqiqləşdirməlidilər, yəni tam yerinə yetirib bizi e, rahatla rahat qoymalıdılar ki, yəni hər bir uşağın artıq hər bir hüququ yerinə yetirilmişdir. Burada da belə bir çalışmaya gəlir, punktlar verib də deyir: oxu və müzakirə ilə razısan yoxsa razı deyirsən? All children must get a name when they are born and become a citizen of any country. Hər bir uşaq doğulanda bir ada sahib olmalıdır və hər hansı bir ölkənin elə doğulan kimi vətəndaşı olmalıdır. All children should have the right whatever their race, gender, religion, language, disability, opinion or family background. Hər bir uşaq bütün uşaqların hüquqları olmalıdır. Onların race, irqindən, cinsindən, dinindən, dilindən, um, fiziki, yəni formasından, öz fikirləri və uh, ailəsinin necə olmasından əslı olmayaraq. Uh, children should have a chance to live in a safe and unpolluted environment with food, good food and clean drinking water. Uh, uşaqlar, uşaqların uh, təhlükəsiz çirkləndirilməmiş ətraf mühitdə gözəl qidalarla, təmiz içkiylə təmin olunmuş şəraitdə yaşamaq şansları olmalıdır. Children with disabilities must be helped to be as independent as possible. Hər hansı fiziki qüsuru və ya əqli qüsuru olan uşağa mümkün qədər çox kömək edilməlidir ki, onlar independent, yəni bacardıqları qədər ə, müstəqil yaşaya bilsinlər, aslı olmasın. Children should have the best chance to develop their abilities. Uşaqlar öz bacarıqlarını, qabiliyyətlərini özə çıxarmaq üçün şanslarla təmin olunmalıdırlar. Every child can go to school. Hər bir uşaq məktəbə gedə bilməlidir. Different kinds of secondary schools should be available for children. Uşaqlar üçün müxtəlif, yəni fərqli formalarda məktəblər onlar üçün əlçatan olmalıdır. School should help children to develop their skills, teach them about their own and people's rights and prepare them for adult life. Məktəb uşağa gərək öz skills bacarıqlarını inkişaf elətməyə köməyyətsin, onları həm özünün, həm də başqalarının hüquqlarını öyrətsin və onları ə, böyük həyata, yəni böyüdüyü həyata hazır etsin. The government should protect children from harm, cruelty, abuse and dangerous drugs. Ə, Dövlət qərə uşağım deməli harm ə, hansı ziyandan, qədarlıqdan, abuse göcürüm bunu necə tərcümə edirəm? İstismardan ə, sonra dangerous drugs təhlükəli narkotiklərdən qorumalıdır. Every child should have a chance to rest and play. Hər bir uşağın istirahət etmək, oynamaq ə, şansı olmalıdır. Yəni ki, də, real Uşaq nə istəyirsə, çox oynamaq istəyir. Bax, bu təmin olunmalıdır onlar üçün. Children can have speech rights. Uşaqların ə, danışmaq hüququ olmalıdır. They can say what they think. Onlar görə düşündüyünü deyə bilsinlər. What they say must be carefully listened to və onların dediklərinə diqqətlə qulaq asmaq lazımdır. İndi fərqli fikirlər oxuyuruq. I agree that to have the right to life and protection is very important. Bel razlaşıram ki, yaşamaq və qorunmaq hüququ çox əhəmilidir. However, I'm afraid that the convention is useless. Amma buna baxmayaraq mən üzgünəm ki, bu konvensiya heç useless, yəni önəmsiz bir şeydir. Burada I'm afraid that qorxuram ki, yox, yəni üzgünəm ki, kimi tərcümə? I think It cannot meet children's needs and interests all over the world. Mən düşünürəm ki, o bütün dünyadakı uşaqların ehtiyaclarının və maraqlarını ödəmir. Meet burada tanış olmaq, görüşmək deyil, bu ödəməkdir the convention is too complicated to understand. 2256 uh, incharge mərcümə olunur. Bu konvensiya çox qarışıqdır, complicated. Onu anlamaq olmur. I doubt whether it can give children their real rights. Yəni mən ümumiyyətlə şübhə edirəm ki, yəni o uşağa həqiqətən o dediyi hüquqları verə bilirmi? I'm sure that the convention is essential and uh, has brought children more rights. Mən səninim ki, bu konvensiya çox önəmli bir şeydir və uşaqlara daha çox hüquqlar gətirmişdir. I think it gives all children a chance to get better life and future. Məni yarçı bu, um, yəni o konvensiya uşaqlara daha gözəl həyat, daha gözəl ə, gələcək şansı veribdir. Due to the convention, children now have a document which helps people to come together to solve children's problems. Dü tut görə deməkdir. Flan şeyə görə, flan şeyin sayəsində. Bu konvensiya sayəsində uşaqların artıq əlində bir sənəd var ki, o sənəd, yəni insanlara kömək edir ki, come together, birləşsin və uşaqların problemlərini həll etsin. Burada maraqlı söz var, pacify. Um pac Pacifyer sözünün bilməyənası axırı ir olanda bu sosqadır. Yəni uşaqların balaca day körpələrdən istifadə etdiyi. Burada da fel kimidir. To call someone who is angry or upset to be calm and satisfied. Yəni angry, upset, ə, əsəbi və gəmgin olan insanı sakitləşdirmək və ya məmnun etməkdir. Yəni pacify sözü sadəcə sakitləşdirməkdir. And then I have here a little definition test. Adoption gəbli etməkdir. O da accepting or starting to use something new, yeni bir şey qəbul etmək və ya onun istifadəsinə başlamaq. Deny inkar etməkdir. O da olur to say that something is not true, bir şeyin düzgün olmadığını demək. Sonra an imaginable təsəvvür edilməz. Bu da difficulty imagine, yeni təsəvvür etmək çətindir sort of perceive dərketmək, düşünmək, to think of something in a particular way, bir şey barədə hansısa formada düşünmək, concern əlaqədar olmaq və ya narahat olmaqdır. O da burada əlaqədar yox, narahat mənasında. To cause worry to someone, yəni kiməsə narahat etmək, kiməsə narahatlığa səbəb olmaq. Emerge deməli, peydə olmaqdır. Peydə olmaq və ya kiminsə Kimlərin sənərsə sənə arasında peydə olmaq və tanınmaqdır. O da typical noun, emerge bir mənasında belə üzə çıxmaq da deyə bilərik. To become noun tanınmaq, bilinmək. Və inspire ruhlandırmaq, həvəsləndirməkdir. O da to feel someone with confidence and desire to do something. Çünki nəisə etmək üçün ona confidence, yəni əminlik verirsən, desire ona arzu, istək yaradırsan bunu etmək üçün. Bu qədər, yəni unitimiz bitdi.